kanal izləyiciləri, bugün sizi Xırdalanda Prospekt yolunun üstündə 120-nin dayanacağında 3 mərtəbəli apartmantın ikinci mərtəbəsində belə bir 55 kvadratdan ibarət qanuni 2 otaqlı mənzillə tanış edirik. Qonaq otağından başladıq çəkilişə. Qonaq otağı da göstəririk. Koridor sistemini. Bu da yataq otağıdır. Qanuni 2 otaqlı 55 kvadratdan ibarətdir. Bu da mətbəx. Belə bir eyvanı da var. İstipollu mətbəxdir. Eyvan istipollu, kombi yeri də var, balkonlu. Xırdalanda yerləşir. 120 dayanacağına yaxın, magistral yoldan 100 metr aşağı. Bu da sanitar qovşağıdır. Tam təmirlidir. Demək, mənzil müqavilə ilə satılır. Suyu işığı var, qazı 26-sında qoşulacaq. Binada 6 mənzilimiz var. 53-55 kvadratdan ibarətdir. Sizin də əmlakınız varsa satışda, buyurun bizə müraciət edin. Kanalımıza vaxtınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.